Və az əvvəl də qeyd etdiyim kimi cənub bölgəsində qeyri-sabit hava şəraiti problemlər yaradı və son məlumatları hazırda vəziyyət necədir öyrənmək üçün biz bağlanırıq deməli cənub bölgəmizə Esmira İsmayılova bizimlə birbaşa bağlantıdadır. Esmira xanım hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir Nigar xanım. Buyurun hansı fəsadlar var sizdən eşidək? Nigar bildirim ki 2 gündür cənub bölgəsinə aramsız qar yağır və bu qarın yağması da bölgədə fəsadlar əmələ gətirib. Ən çox qar yardımlı rayonuna düşüb. Burada rayon mərkəzində 60 ucqarlarda hər saat santimetrdən çox qar düşməsi rayonun enerji təsərrüfatını 2 gündür ki işsiz vəziyyətə salıb. Yağan qarla bağlı yardımlı rayonunda fövqəladə iş rejiminə keçirib. Hazırda enerjinin bərpa olunması istiqamətində işlər davam etdirilir. Rayon Fövqəladə Hallar Komissiyasından verilən məlumata görə günün sonuna rayona qismən olsa enerji verilişi bərpa olunması nəzərdə tutulub. Masalı yardımı yolu buz bağladığından bu yolda nəqliyyatın hərəkəti çətinləşib. Yola qunduz səpilsə də yenə də nəqliyyatın hərəkəti çətindir. Eyni vəziyyət Lənkəran Lerik yolunda da yaşanılır. Lənkəran Regional Hidrometeorologiya Müəssisəsindən verilən məlumata görə hazırda Lerik rayonunda -13 dərəcə şaxta müşahidə olunur və bu səbəbdən də yol istismar idarəsinin rəsmiləri sürücülərə imkan daxilində bu yoldan istifadə etməməyi tövsiyə edir. Bildirim ki, bu yolda mütəmadi olaraq qumduz səpilsə də çətinlik yenə də var. Lerikin enerji verişi qismən bərpa olunur və rayon elektrik şəbəkəsinin rəsmiləri deyirlər ki, günün sonuna bütün yaşayış məntəqələrində. Çox sağ olun Esmira xanım. Çox sağ olun Esmira xanım. Təşəkkür edirəm son məlumatlara görə.